Aşık Ələsgər, gözlərin aydın olsun. Sağ ol, Ali Aşıqlı deyikan. Bəli, Allah sənin bu balanı xoşbəxt eləsin, o ay şəhriyar ilə. Bu iki cavanız xoşbəxt, siz iki tayfada daha bir-birinizə mührüban olasınız. Sağ ol, sağ ol. Burada indiyəcə nəyləşib qalanların sağlığına. Sağ ol, sağ ol. Tamam dostlarımızın sağlığınadır. Aqsaqqallarımızın sağlığınadır. Aqsaqqala hörmət qoyan cavanların sağlığınadır. Dumanlar çöknüyə həzindən bir yel əsə, ocağı qalayıb çöz eyliyəsən. Əmliyin ətindən çəkəsən şişə, hərdən o sevgiluva bir göz eyliyəsən. Qoca, burada qoca yoxdur ki. Qoca yox, burada subaya olan. Yox, ərzim var. Qoca, insan elə doğrudan, ha, qocaldıqcan tamahı çoxalar. Qoca tamahkar olar, həm də yaman yumuşaq pərəst olar. Qoca yumuşaq bir şey söver da. Süphaniyə qaymaq verəsən, günörtəyə qayğanaq verəsən, axşamlara quymaq verəsən, yavaş-yavaş. Ona görə... Hardan dedim mən başladım? Yavaş-yavaş. Çənlər gedə dağından... Deməli dəyək ilə foran şeridiri mürgəşirsiniz. Yavaş-yavaş çənlər gedə dağından... Şaxtalar çəkilə gülün budağından... Qəlyanı qəlyəsən palıdın odundan, təfrihə başlayıb söz eyləyəsən. Başına deyəsən. Çox razıyam ata-baba peşəmlə. Dədə-babadan qalan peşədir bu bizə. Çox razıyam ata-baba peşəmlə. Zəhləm gedər o yanan ocağı deşənlə. Ay qardaş, o yanan ocağı niyə deşirsən? O özü yanır da, ha? Bəhmən, yoldaş olma hər yetişəndən, gərək yoldaşını düz eyliyəsən. Bəli, insan gərək fikirləşə, düz seçə. Olanda dür dağların daşıdır. Səndən ayrı çaman nədi? Ney nədi? Sızıl deyən ürəyimin başıdır. Sənə qurban ol. Başıda durma. Bizə qurban, ədə bizə qurban, bala.
çenmez de elemim. Dünyamızdan ağır olup bu gəmim. Senden ayrı çiftliklerim, kalemim. Mürekkebi nedi? Gözlerimin yaşıdır. Mürekkebi nedi? Gözlerimin yaşıdır. Daha deyirəm bəy gəlin xoşbəxtliğine. Qonaqlar sağlığına. Bana sazı köhləməmişik buranın hepsi. Ve güzəş deyin.